Allahi r-Rahmani r-Rahim və bihi nəstəin və sallallahu ələ seyyidina Muhammed və alihi-t-tahirin. Salamun əleykum, hər vaxtınız xeyirli olsun, əziz və hörmətli tamaşaçılar. Bəşarət verilişini izləyirsiniz. Biz bu verilişdə məhtəviyyətlə bağlı olan ayələri siz əzizlərin nəzərinə çatdırırıq. Bugün oxumaq istədiyim ayə Furqan surəsinin 11-ci ayəsidir. Allah Taala bu ayədə belə buyurur. Bəl kəzzəbū bis-sə'ati və ə'təbnā limən kəzzəbə bis-sə'ati sə'īrə. Bəl kəzzəbū bis-sə'ati və ə'tədnā limən kəzzəbə bis-sə'ati sə'īrə. Bu ayənin zahir mənası bundan ibarət ki, Allah Taala buyurur ki, bəlkə onlar qiyamət gününü təkzib etdilər. Və ə'tədnā limən kəzzəbə bis-sə'ə. Allah Taala davamında buyurur ki, biz də o şəxslər ki, qiyamət gününü inkar edirlər, təkzib edirlər, onlar üçün cəhənnəmi hazırlamışıq. Səir cəhənnəmin adlarından biridir. Baxın, bu ayənin zahiri mənasıdır, bu ümumiyyətlə əvvəlki peyğəmbərlərin ümməti barəsində, sonuncu peyğəmbərin ümməti barəsində hər kəsi ki, qiyamət ki, üsulüddindən biridir, onu inkar edərsə, həqiqətdə Allah Taala buyurur ki, biz onlar üçün cəhənnəmi hazırlamışıq. Qiyamət bir həqiqətdir. İnnəs sa'ətə və sa'ə kəlməsi ki, bu ayədə keçib, bəl kəzzəbu bis sa'ə. O kəslər ki, sa'əti inkar edirlər. Əs-sa'ə qiyamətin adlarından biridir. İnnəs sa'ətə la'atiyyətun la raybə fiha. Qiyamət gələcəkdir. Baş verəcəkdir, həyata keçəcəkdir, mütləq şəkildə la raybəfi. Onda heç şək şübhə yoxdur. Bu ayın zahiri mənasıdır və zahiri mənası da hüccətdir. Lakin əhl-i beyt imamlarından nəql olunan hədislərə əsasən, məxsusən burada bir hədis qeyd eləmişəm İmam Sadıq əleyhissalamdan, bu ayəni əlaqələndirir 12 imamla və 12 imamla biri də təbii ki, olaraq, təbii olaraq zamanənin imamı olan İmam Məhdi əleyhissalamdır. İmam Sadiq əleyhissalamdan nəql olunan hədis bundan ibarətdir. İmam Sadiq əleyhissalam belə buyurur. İmam Sadiq əleyhissalam buyurur. Gecə 12 saatdır. Gündüz də 12 saatdır. Ayların da sayı 12-dir. İmamlar da 12 nəfərdir. Bəni İsrail böyükləri də 12-dir. İmam Əli əleyhissalam həmin 12 saatdan biridir. Bu, Allahın, lakin onlar təkcə səni deyil, o saatı da yalan saydılar. Biz də o saatı yalan hesab edənlər üçün şiddətli bir atəş hazırladıq ayəsinin mənasıdır. Əl-ləylu isnətə əşərətə saatən. Gecə 12 saatdır. Yəni, həqiqətə o 24 saat ki, ildə düzdür, bəzən azalır, bəzən çoxalır. Amma o məmuli və normal gün olan vaxtda buyurur ki, 12 saat ildə 2 dəfə olur da, gecə ilə gündüz bərabər olur. İmam ona işarə edir. Bu da aşkar olan məsələlərdəndir, yəni məlum olan məsələlərdəndir. İmam buyurur ki, gecə 12 saatdır. Və nəharı isnətə əşərətə saatən və gündüz də 12 saatdır. Və şuhur isnə əşərə şəhərə, ilin ayları da 12 dənədir. Bunları həqiqətdə imam deməyə də bilərdi. O qədər də önəmli deyil. Hamı bilir, qəməri aylarında sayı 12-dir və gecə gündüzdə 12 saat və 13 saatdır. Amma davamına diqqət edin, vəl əimmətu isnə əşərə imamən. İmamlar da 12 dənə imamdır Peyğəmbərdən sonra. Sonra ola bilər, bəzilər deyir ki, bu sonuncu Peyğəmbərə aiddir. İmam buyurur ki, xeyr, və nüqəbau isnə əşərə nəqiba. Elə Həzrət-i Musa əleyhissalamın nəqibləri də, hətta Həzrət-i İsa əleyhissalamın həvariyyunu da, onlar da 12 nəfərdir. Davamında buyurur ki, və innə əliyyən saətun min isnəy əşirtə saə. O İmam Əli əleyhissalam o 12 dənə imamdan biridir ki, o həqiqətdə ki, ayədə keçib bəl kəzzəbu bis saə, o imam, o əs-saə İmam Əli əleyhissalamdır. Və huvə qolullahi əzzə və cəllə. İmam bunu dedikdən sonra buyurur ki, bu Allah Taalanın Qur'an-ı Kərimdə buyurduğudur ki, bəlkə onlar əs-saə, yəni saətə
təqzib elədilər, saati inkar elədilər. Bu həqiqətdə imam buyurur ki, onlar Həzrət Əli əleyhissalamın imamətini və vilayətini inkar elədilər. Və ətədna limən qəzzəbə biz saati səyirə, hər kəs də imam əleyhissalam imamətini və vilayətini inkar edərsə, biz onu, onun üçün qiyamətdə cəhənnəmi hazırlamışıq. Bu hədisi Şeyx Tusi Əl-Qeybə kitabının 85-ci ayəsində 4-cü fəsil 15-ci hədisdə nəql etmişdir. Əlbəttə, bu barədə başqa hədislər də var. Müfəzzəli ibn Ömər İmam Sadıq əleyhissalamdan nəql edir və həmçinin Əbu Samit yenə İmam Sadıq əleyhissalamdan nəql edir. Bu ayəni əlaqələndirirlər 12 imamla. Yalnız məhdəviyyət deyil, 12 imamdan və 12 imamdan biri də İmam Məhdə əleyhissalamdır. Bu cəhətdən biz qeyd edirik ki, Furqan surəsinin 11-ci ayəsi də məhdəviyyətlə bağlı olan ayələrdən biridir. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh.